Salam, hər vaxtınız xeyir olsun dəyərlilə izləyicilərimiz. Bu gün Səzər qəsəbəsində çox gözəl bir 2 mərtəbəli 4 otağlı əla bir həyət evin təqdim edirəm. Evimizin küçəsi baxın belədir. Ya bu küçəyə 3 ev aiddir. Hündür, havalı, gözəl bir yerdə yerləşir. Birbaşa duz gölünə panoraması var. Evimizdə bütün kommunal xidmətləri daimidir. Qaz, 24 saat su, itmədir ə yəni, su 24 saatdır bu ərazidə işıq və mərkəzi kanalizasiya sistemi hamısı var. Səhidləri qaydasındadır, istənilən notar ustasın xidmətində. Alqı-satqı etmək mümkündür. Həyətində 2-3 maşın tam sərbəst şəkildə yerləşir. Evimizin yanına keçmək yolu, yan hissədə kombi aparatı üçün yer nəzərdə tutulub. Evimizin bu hissədən, yəni həyət yanı sahəsi, baxın belədir. Həyət tam et daşla döşənib. Yerləşdiyi ərazi çox gözəl bir yerdədir. Ekoloji cəhətdən, təmiz və müalicəvi havası olan duz gölünə yaxın bir yerdədir. Yaxınlıqda Qurtuluş 93 yaşayış kompleksi yerləşir və bu ərazidə bildiyiniz kimi yaşayış üçün zəruri olan bütün obyektləri var. Qaz, su, işıq, deməli bu fasiləsizdir. Yaxınlıqda məktəb, bağça, litsey, marketlər, aptek, əyləncə, ticarət mərkəzləri, bazarı hər hansı fəaliyyət göstərir. Çox gözəl bir yerdə yerləşir. Həqiqətən də çox əla bir evdir. Evdə mərtəbə arası monolit betondur. Təmirə aid demək olar ki, işlərlə yekunlaşıb. 1-ci mərtəbənin yeri, yəni koridor, mətbəx və hamam otağı istilip oldu. Və mərtəbə arası qeyd etdim ki, monolit betondur. Qiyməti ən əsası bildirim sizə ki, qiyməti endirilmiş bir qiymətdir. Bu ev satışa çıxmışdır 82.000 manata. İndi isə təcili ev sahibinə pul lazım olduğu üçün qiyməti enib 75 min manatdır. Kredit yolu ilə satılmır, nağd şəkildə satılır. Evdə işıq sayğacdan söndürüldüyü üçün otaqlar biraz qaranlıq düşəcək. Bu evimizin birinci mərtəbələk ki, saloneldir. Pərecanlarımız rahat pərecanlı, yəni dik pərecanlardan deyil. Pərecanların alt səsində. Burda şkaf üçün yer nəzərdə tutulub. Yəni, evdə hər hansı bir dəyişiklik etmək istəsəz mümkündür. Yəni e, pəncərə, e, pilləkənin rəngini, bəyən məsələcə yəni, pilləkənin rəngini dəyişmək mümkündür. Burada yerləşir evimizin birinci mərtəbədəki belə bir mətbəxi. Və mətbəxinin də yeri istilik poldur, mətbəxinin pəncərəsi həyətə baxır, qapıları da yaxşı qapılardır. Otaqların ölçüləri kifayət qədər genişdir, işıqlıdır, televizor üçün tv stenti var yeri polluq taxtadadır. Momojanı da şü baxın belə də. Biz də hər bir otağı qeyd etdim ki, kombi xətti çəkilib. Qeyd etdim ki, bu ərazidə bu üslubda tikən evlərin səsində ən ucuz satılan evdir, yəni keyfiyyətinə və genişliyinə görə burda yerləşir ikinci mərtəbədə yataq otaqlarımın böyüyü yedil laminatdır. Aboylar qalıb, aboylar sizə səs vurula bilər, istəməzsiniz, yəni aboyların pulu çıxardılar. Yəni özünüz vura bilərsiniz. Burada da yataq otağı yerləşir. Otaqların normal ölçülərdədir, genişdir. Eni ilə birinci mərtəbədə olduğu kimi ikinci mərtəbədə də samuzeli var. Və ən əsası bu ev ən görülməli yeri ən yaxşı yeri eyvanı. Baxın bu evin eyvanı. Eyvandan indi mən sizə görünüşü göstərəcəm. Birbaşa duz gölünə mənzərəsi var. Və qeyd etdim ki, bu evin qarşısında hətta 3 mərtəbəli ev də inşa olsa, yəni bu görünüş görünüşün qarşısını almayacaq. Ev hündür yerdədir. Su qalan, nəm çəkən bir yer deyil havalı yer de, tökmə torpaq olan bir yer deyil. Sənədləri qaydasındadır. Yəni evin kupçası birbaşa alan adamın adına keçiriləcək. Yaxınlıqda bu qırmızı krişalı məktəbidir. Məktəbin yanında bu məktəb ölçüləndə litseyi var. Burada stadiondur. Baxın bura stadionyddur. Burada isə qurtuluşun binalarıdır. Qiymət 75 min manatdır. Əlavə nə sualınız olsa zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.